var ki, göydə bulut tutulur, hə? Yağış yağacaq, tükü də tərpənmir. Amma elə adamlar var ki, ürəyi tutulur, nə var göydə bulut gəlib, saat yağış yağacaq. Adamlar müxtəlifdirlər, xasiyyətlər müxtəlif, münasibatlar da müxtəlif. Yaşamaq üçün mənə elə gəlir ki, bir qədər bu hissiyatlardan uzaq olmaq lazımdır. Uzaq olmayan adama həyatda yaşamaq çətindir. Bax, məsələn, mənim kimi adamlara. Mənə hər şey təsir edir, hər şey təsir edir. Məni qınamaq da olmaz. Mən neyim, məndən asılıdır. Əslində, elə mən bax, beləyəm. Da. Böyük bacım Zümrütgildə yığışardılar bütün yazıçılar, öz arvadlarını. Mən çalardım. Hamısı deyirdi ki, Şəfiqədən gələcəkdə bir şey olacaq. Günlərin bir günündə Mirzə İbrahimov zəng elədi Üzeyrə. Məni Üzeyrin yanına apardılar. Üzeyr çox bəyəndi məni. Mənə Üzeyr müəllim həmişə qoçaq qız deyərdi, qoçaq qız. Biraz doğrudan da yaradıcılıqda qoçaq, amma həyatda mən qoçaq da öləm, məni balaca uşaq da. O qədər ürəyim sadədir ki, balaca uşaq da məni alladar. Amma o qədər, məsələ, Üzeyr müəllim mənim xasiyyətimə bələd idi. Mənə həmişə deyərdi ki, Şəfiqə, sənə həyatda yaşamaq çətin olacaq. Biraz dəyişil, biraz belə mətin ol, biraz qüvvətli ol, öz-özüvə inan. Bir günləri qələt elədim, mən nə bilim ki, bunun acığı tutar. Gəldi sinifə, Üzeyr biraz dərsə gecikmiş. Dedim, ay müəllim, rəngiz necə saralıb? Bir acığı tutdu, qızlar hamısı başlarını aşağı saldılar ki, bu saat köbutlayacaq Şəfiqəni. Heç nə mənə demədi. Amma oturdu, başını belə aşağı saldı. Dedi, Şəfiqə düz deyir da, mən xəstəyim, durum dağılışın, büyüməyən, dəst keçməyə halım yoxdur. İlk dəfə mən kolxoz qızları haqqında mahnı yazmışdım. Apardım Üzeyr müəllimin sinifinə. Üzeyr müəllim çox bəyəndi. Amma bir-iki yerdə, ki, axı bizdə musiqidə sağ əl var, sol əl var. Bu sol əl həmahəkləşməlidir sağaldakı melodiyayla. Mənə dedi ki, burada xaric səslənir. Götdü, düzətdi. Öz dəsti xətti ilə bu, mən sizə 43-cü ildən danışıram. 1943-cü ildə düzətdi. Sonra mən bu bildir yox inşil arxivimi düzəldəndə, belə ki, düzəldəndə əlimə keçdi, elə kövrəldim, elə kövrəldim. Bütün tarmar oldum.
bükükdən övsələr, axar bulaq, axar bulaq. Boynu bükükdən övsələr, axar bulaq, axar bulaq. Ah, ah, axar bulaq, ah, ah, axar bulaq. Mən opera yazdım, yazacağımı gözləmirdilər. Mən bəzi qələm yoldaşlarıma da xoş gəlmirdi bu. Mən hiss eləyirdim, məni belə ələ salan kimi olurdular, bax, Şəfiqə opera yazır. Sonra elə ki, mən operanı işləyirdim, mən bir-iki dəfə dedim ki, gəlsənə, mən bunu öz qələm yoldaşlarımdan göstərim. Arif Məlikovun, Allah ona kömək olsun, yaxşı olanların biridir. Mən ona apardım, operamı göstərdim. Gəldim Bəstəkarlar İttifaqına, Tofiq Quliyevi qapını döydüm, Tofiq müəllim açdırdı qapını, gəldim. Qabağına qoydum klaviri. Bütün operamış hazır idi klavirdə. Baxdı, bu nədir? Deyirəm ki, opera. Tofiq Quliyev dedi, nə? Opera? Elə baxdı mənə, nə danışırsan? Aa, Şəfiqə doğrudan bu operadır. Neçə musiqi nömrələrini öz hörmətli qələm yoldaşım Arif Məlikova göstərdim. Arif Məlikovma bir-iki yerdə düzəlişlər dedi elə, kömək elədi mənə. Sonralardan mən o qədər alüdə oldum ki, elə müstəqil onu işlədim. Əlbəttə, opera janrı musiqinin ən mürəkkəb sintetik janrıdır. Ancaq görürsünüz, mən qorxmadım. Mən gəldim operanın ictimai baxışına. Operamı çalırdı Çingiz Sadıxov, gözəl piyanistdir. Mən özüm də ifa edirdim operanı. Hər adam buna gedə bilməz. Gör nə qədər mən özümdə qüvvət hiss edirdim. Cavanlıqdır da. Xanım da yerində xan kimi oxuyurdum, vəzirin yerinə də vəzir kimi oxuyurdum, Gülbaharın mahnılarını özüm oxuyurdum. O Çingiz Sadıxov da əla çalırdı. Mən o ictimai baxışa içəri girəndə, otağa daxil olanda, orada gördüm ki, oturub Hökumət Sultanı var, Allah rəhmət edir, bir də Xalidə Hasılova. Məhtəl qaldım, dedim ki, ürəyimdə ağabıları mən çağırmamışam, bunlar nəcək? Onlar özləri dedilər ki, Şəfiqə, gəlmişik səni kişiləri yeməsin, səni müdafiə eləməyə gəlmişik. Xalq, xalq deyil, mən qurban olum öz xalqıma. Elə bu premyera günü zal dolu idi, hətta içəriyə bilet tapıb, bilet tapmayanlar da vardı, qalmışdılar bayırda. Mən qapçı qadına yalvardım ki, mən çıxmışam, baxam. Hamısı deyir, Şəfiqə xanım, bilet yoxdur, bilet. Yalvardım qapçıya ki, nə olar bunları bura? Dedi, Şəfiqə xanım, pazarını gəlib, deyir ki, bu saat opera dağılacaq. Olmaz, amfiteatrda hamı əyaq üstə duranlar da var. Adam doludur, Şəfiqə xanım, olmaz, olmaz, mən qoymadılar, onları mən içəri salıb. Gəl, gəl, gəl. Gəl, gəl, gəl. Gəl, opera yazdığım vaxtlar, operam tamaşaya qoyulan vaxtlar, mən özümü dünyanın ən xoşbaxtı hesab edirdim. Müzik
mən əsl sənət yolunu seçdiyim üçün sənətdə nail olmuşam öz istədiklərimə. O mənə ruh verir. Ruh verir. Mən televizordan öz mahnımı eşidəndə, özüm haqqında söz söylənəndə, siz bilirsiniz, nə xalqla bağlayan budur. Hələ ki sözümə baxır, sağ olsun. Piyanosuz mən yazmasam yaşaya bilmərəm. Ölərəm. Allah məndən nəyə alırsa, bir gözlərimə almasın, bir də piyanon əlimdən almasın. Hələ bundan əvvəl də piyanom var idi. Maddi vəziyyətim çətin olduğundan o piyanomu, ata-babadan qalmış piyanomu satdım. Sonradan mən bunu almışam. Bu məndə bir azından 50 dolar atmışım, nə bilim, huşum yoxdur, qocalmışım. Ölənə qədər istəməzdim əlimdən qələmim düşsün. Hələ ki, piyano mənim sözümə baxır. Soranı deyə bilmərəm. O da həyat sən nəşirinsən. Mən şəxsən özüm deyirəm ki, mənim meydim ortalıqda olanda mütləq o qazetdə qurun o mahnını. Mahnını çaldırın. O mənim müqəddəs arzumdur. Həyat deyir, sən nə şirinsən. Kim səndən doydu getdi? Gedənlər öz qəlbini dünyada qoydu getdi. Səndən doymaq olarmı, səndən doymaq olarmı? Həyat qışın da şirin. Həyat yazın da şirin. Səndən doymaq olarmı? Mən həyatımın ən ağır dəqiqələrində maqnitofonumda qururam o həyat sən nəşirinsən mahnısını. Bir qədər mənə elə bil ki, həyat gəlir, yaşamaq həvəsi gəlir. Amma yaşa dolanda adam daha kövrəli olur. Elə mənə deyirlər ki, şən əhvalı ruhiyyəli mahnım var. Deyirəm, abala, mən lirik bəstəkaram. Məndən oynaq mahnını gözləmək çətin məsələdir. Çünki ürəkdən gəlməlidir da, ürəkdən gəlməlidir. O ürəkdən məndə elə
sən əhval ruhiyə yoxdur. Həyat sevincin qədər əzabın da şirindir. Səni mən alandıran o keşməkeşlərindir. Elə adamlar olur ki, məni cəmiyyət içində görürlər. Heç tanımıram, öpüb qucaqlayırlar, deyirlər, Şəfiqə xanım, mən sizin laylayınızla böyük. Bax, beləyəm. Bax, mən Şəfiqə beləyəm. Mənə bir hadisə söylə, mən o hadisədən sarsılım. Elə özümdən də bəzən olur ki, asılı olmayaraq kövrəlirəm. Göz yaşları məni boğur. Doğrudan da mı siz hiss eləmirsiniz nə qədər mənim lirik qəmli mahnılarım var? Onların hamısını da mən ürəkdən yedim.